Televiziya kanallarımız tamaşaçıların gözündən düşüb desək yanılmarıq. Nə əvvəlki sambalı proqramlar, nə də yeni bir ideya göstəricisi yoxdur. Verilişlərə dəvət olunan qonaqlar da bəzən xalqın görmək istəmədiyi şəxslər olur ki, onlar da şou-biznesin əsasını təşkil edirlər. Bir sözlə, bir ziyalı vətəndaşımızın pultu əlinə götürüb izləyəcəyi bir kanal adı seçməkdə çətinlik çəkərik. Bəs görəsən, nə vaxta kimi bu belə davam edəcək? Televiziyamızın bugünkü vəziyyətinin səbəbləri nədir? Mövzu ilə əlaqədar media eksperti Qulu Məhrəmli Kanal 13-ə müsahibə verib. Əlbəttə, təkcə xəbərlər deyil, ümumiyyətlə bizdə verilişlərin səviyyəsi, peşəkarlıq səviyyəsi aşağı düşüb, mövzular daralıb. Bu, əlbəttə, bir lakmus kağızı kimi xəbərlərdə daha çox hiss olunur. Çünki xəbərlər hamı üçün də universal proqramdır, buna baxanlar çox olur. Amma xəbər proqramı nə üçündür? Xəbər proqramı ölkə coğrafiyasında baş verən hadisələri tamaşaçılara çatdırmaqdır. Amma nə hadisələr baş verir? Yəni, burada o mövzu rəngarəngliyindən tutmuş coğrafi əhatə təmin olunurmu? Təəssüf ki, bunu belə müsbət cavablandırmaq olmur. Yəni, açırsan proqramları, kriminaldan başlayır, kriminalla davam edir və deməli, xəbər proqramı kriminalla da sona yetir. Belə təsəvvür yaranır ki, bu ölkədə elə ancaq kriminal xəbərlər baş verir, kriminal hadisələr olur. Nə bilim, ərəb turistləri burada bunu belə elədi, o yolda qəza oldu, yaralanan oldu, həlak olan oldu və s. və ilaq. Bunlar niyə baş verir? Mən hesab edirəm ki, xəbər prodüserləri, xəbər redaktorları bu proqramı planlaşdırarkən yəni, diqqət yetirməlidirlər ki, hər hansı mövzu ilə bağlı 5 kriminal hadisəsi varsa, bunun ikisini, tutaq ki, üçünü seçib vermək olar. Amma xırda-xırda hadisələri ipə düzüb, sapa düzüb bunu tamaşaçıya ölkədinin həyatının əsas mənzərəsi kimi təqdim eləmək yanlışdır. Ona görə də hesab edirəm ki, bizim redaktorlar, xəbər deməli, prodüserləri çox diqqətli olmalıdırlar. Xəbərin düzümündən tutmuş, xəbər keçidlərinə qədər. Bunlar hamısı peşəkarlıq tələb eləyən məsələlərdir. Əlbəttə, birinci növbədə xəbərin planlaşdırılması. Biz bu vyorskada, bu düzümdə hansı məsələləri qoyuruq? Yəni, bunlar tamaşaçıda ölkə haqqında, gün haqqında hansı təsəvvürü yaradır? Təəssüf ki, bununla bağlı getdikcə nə qədər tənqid edirsən, sanki ictimaiyyətin acığına bunlar bir o qədər yəni, səviyyəni daha aşağı salırlar. Bu yaxınlarda orfoqrafiya deməli qaydaları ilə bağlı, layihə ilə bağlı müzakirələr getdi. İctimai etirazlar oldu. İctimai müzakirələrin keçirilməsi yaxşı idi, amma etirazların nəzərə alınması çox pis idi. Ona görə sanki ictimaiyyəti saymırlar, ictimai rəyi saymırlar, ictimai düşüncə ilə hesablaşmırlar. Belə bax bunun özü bir ictimai əxlaqsızlıq yaradır. Hesab edirəm ki, bununla bağlı İstər Milli Teleradio Şurası, istər bax o televiziya kanallarının rəhbərləri, xəbər proqramının rəhbərləri, bunlar yəni bir ciddi yanaşmalılar öz işlərinə. Mən elə gəlir ki, bu bizim əlbəttə ki, jurnalistikanın, xəbərləmə işinin hansı səviyyədə olduğunu göstərir və buna bir ciddi nəticə çıxartmalıyıq. Qulu müəllim, ki, sizə televiziyalarımızda, verilişdə proqramlar əvvəlki nisbətən elə bil ki, indi öz sambalını itirib biraz. Bu adına nə deyə bilərsiniz? Verilişlərin ümumi səviyyəsinin aşağı düşməsi, ciddiliyin itməsi, sambalın aşağı düşməsi, cılızlaşma prosesi. Təəssüf ki, bunlar bizim televiziyalarda artıq bir real faktdır. Və bugün tutaq ki, peşə adamları, yüksək sənət meyyarları, cəmiyyətin nüfuzlu söz sahibləri, bunların heç birisi sanki ekranlarda görünmür. Göründükləri verilişlər də çox populyar deyil. Bax, buna görə düşünürsən ki, biz ölkəmizin vizual mənzərəsini necə cızırıq, mədəniyyətin səviyyəsini necə göstəririk, ölkədə gedən ictimai siyasi prosesləri necə göstəririk. Yəni, bunları təqdim eləməyə qüdrət çatmayanda biz başlayırıq 4-cü, 5-ci dərəcəli məsələlərdən bəhs eləməyə. O da istər-istəməz tamaşaçıda ekrana bir inamsızlıq yaradır. Onu ekrandan, televiziyalardan psikdirir və ona görə də bizim tamaşaçılar xəbəri, məlumatı, səviyyəni internetdə axtarırlar, başqa ölkələrin televiziya kanallarında axtarırlar. Yəni, bu əslində etibarı itirir, güvəni itirir, telekanallara inamı itirir. Bax, bu inamın itirməyi, mötəbərliyin itməyinin özü ölkədə informasiya təhlükəsizliyinin ciddi göstəricisidir. Yəni, biz
tamaşaçımızı, auditoriyamızı itiririk. Öz səviyyəsiz verilişlərimizlə, öz bəsit proqramlarımızla, sayı, sambalı itmiş proqramlarımızla. Bu barədə ciddi düşünmək lazımdır.